Hesablama Palatasının rəhbərliyi və heyəti. Həqiqətən də Hesablama Palatasının fəaliyyəti ilə bağlı Milli Məclisin deputatları həmişə ona görə müsbət bir fikir bildirirlər ki, büdcə layihələrinin müzakirəsi zamanı bizə təqdim olunan rəylər və müxtəlif şəkildə anlaşıqlı olan materiallar bizim büdcə məsələləri ilə bağlı işimizi asanlaşdırır və hər dəfədə bu layihələr bizə daha asanlıqla həzm olunur. Çünki peşəkar rəy formasında tanış olandan sonra daha ciddi təhlil aparma imkanımız yaranır. 4 istiqamətdə də bu hesabatda görünür ki, Hesablama Palatası fəaliyyətini yüksək səviyyədə qurubdur və kənar dövlət maliyyə nəzarəti tədbirləri də 52% əhatə eləsə də hər halda kifayət qədər böyük sahələri və geniş spektrdə araşdırmaları təmin eləyibdir. Amma burada bir məsələ var ki, səmərəsiz xərclərlə bağlı ortaya çıxarılan, səhv eləmirəmsə 157 milyon manatlıq xərclərin mahiyyəti də müəyyən dərəcədə çatdırılmalıdır. Çünki bunun böyük əksəriyyəti həm də bir sıra qurumların bəzi sahələrdə islahat adı ilə həyata keçirmək istədiyi yeniliklərdir və yeniliklər hansısa 1 ildən, 2 ildən sonra effektsiz olduğuna görə dayandırılır. Məsələn, xatırlayırsınızsa, pilot layihələrlə bağlı məsələ 1 ildən, 2 ildən sonra, 3 ildən sonra gündəmdən çıxdı. Həm vətəndaşlara böyük ziyan vurdu, həm də digər qurumlara, ayrı-ayrı sahibkarlara ziyan vurdu. Yəni, bu məsələlərdə məncə daha intizamlı davranış məsələsi tələb olunmalıdır. Bir də rəydə görünür ki, Hesablama Palatasının kollegiyasının qəbul elədiyi qərarların müəyyən bir qismi icra olunub, müəyyən bir qismi qismən icra olunub, amma 65-i icra olunmuyor. Bu icra olunmama nə deməkdir? İcra olunmama o deməkdir, ya hüquq mühafizə orqanları bunu icra eləməyən qurumlar üzərində müəyyən tədbirlər görməlidirlər, ya da dövlət qurumunun ortaya çıxardığı nöqsanları ortadan qaldırmaq üçün həmən qurumlar məsuliyyətlə davranmalıdırlar. Bu baxımdan mən hesab edirəm ki, fiskal intizamın yüksəldilməsi olduqca vacib məsələlərdən biridir. Hesablama Palatasında dövlət qulluğuna qəbulla bağlı prosedur olduqca şəffaf şəkildə keçilir. Bununla tanış olandan sonra mən düşünürdüm ki, bunu digər orqanlara da tətbiq eləməsi vacibdir. Çünki hər bir qurumun əsas işi peşəkarlıq səviyyəsi ilə bağlıdır. Orada dövlət qulluğunda olan insanların öz vəzifə məsuliyyətini dərk eləməyi ilə bağlıdır. Son vaxtlar, məsələn, başqa sahələrdə bizə gələn şikayətlərdə onu göstərir ki, həm müsahibə mərhələsində, həm də ehtiyat kadrlarının təyinat mərhələsində kifayət qədər çatışmazlıqlar var və bir çox hallarda bu müsahibələr formal xarakter daşıyır və burada da əsas kökündə dayan əsas məsələ müqaviləli işçi himayədarlığı problemidir və orqan rəhbərlərinin belə qanunsuzluğa cəhdin arxasında əsas məqsəd də məhz həmin saxta və qeyri-legal yollarla, xüsusi tanış və tapşırıqla vəzifələri ələ keçirən müqaviləli şəxsləri saxlamaqdır. Təsəvvür eləyin ki, adam müsabiqədən qalib gəlib ən yüksək bal toplayıb, neçə belə adam müraciət edib, mən burada konkret adlar çəkmək istəmirəm və adamlar müsahibədə müqaviləli şəxslərə uduzublar. Onlara 17-18 bal verilir, bunlara aşağı 16 bal, yaxud da ümumiyyətlə bunlara elə çətin suallar verirlər ki, və suallardan keçə bilmədiyinə görə kəsirlər və ömrünü, gününü həsr eləyib dövlət qulluğunda yer almaq istəyən bir Azərbaycan vətəndaşı, bir Azərbaycan gənci bu mərhələni aşa bilmir. Ona görə də mən hesab edirəm ki, Hesablama Palatası özünün tətbiq elədiyi bu meyarları, bu prinsipləri hər halda təbliğ eləməlidir ki, başqa qurumlarda, elə Milli Məclisin özündə də bu barədə şəffaflıq təmin olunduğuna görə kifayət qədər keyfiyyətli, səviyyəli kadrlar Milli Məclisin aparatında təmsil oluna bildilər. Bunu da əvvəlki demək müqayisələrdə mən bunu açıqca söyləmək istəyirəm və ona görə də bu yaxşı nümunələri biz təbliğ eləməliyik ki, digər qurumlar da bunu götürsünlər. Ona görə də mən təklif edirəm ki, konkret burada maraqlı orqanın təmsilçiləri buradan komissiyadan çıxarılmalıdır. Bura tamamilə neytral adamlar salınmalıdır və ehtiyat kadrların təyinatı məsələsində də 2 illik müddət bir də gözdən keçirilməlidir. Adamı qoyurlar ehtiyata, 2 ildə gözləyir, 2 ildən sonra bu iş alanmır, bütün həyatı alt-üst olur. Bunu yaxşı olar ki, elə dərhal verilsin Dövlət İmtahan Mərkəzinə səlahiyyət, harda boş vakant yeri varsa, müvafiq dövlət qurumuna bu göndərilsin. Ona görə də bu kimi məsələlər vətəndaşları narazı salan məsələlərdir. Ümid edirəm ki, bu istiqamətdə işlər görüləcək. Rəyi hesabatı dəstəkləyirəm. Təşəkkür.